Bərdə rayonunda isə hamı bir qadının fədakarlığından danışır, həyatını təhlükə altında qoyaraq gənci ölümün pəncəsindən aldı. Hadisə şəhərin Köhnə Bazar adlanan ərazisində qeydə alınıb, sərnişin qatarı Ağdam rayonunun Mərzili kəndindən məcburi köçkün olan və hazırda Bərdə rayonunun Alaçadırlı qəsəbəsində yaşayan Mənsurə Quliyevanı vurub. Hadisə qadının işdən çıxdığı vaxt baş verib, belə ki, Mənsurə Quliyeva 31 yaşlı Kənan Məmmədovun qatarın altında qalacağını görüb, gəncin qatar gələ-gələ nə üçün reyslərinin üstündə olması hələ də qaranlıq olaraq qalır. Bu zaman Mənsurə Quliyeva gənci itələyərək reysin üzərindən kənara yıxıb, özü isə qatarın zərbəsinə tuş gəlib. Hadisə zamanı onun sol qolu qopub, yaralı Bərdə rayon mərkəzi xəstəxanasına çatdırılıb.